Əvvəllər Lənkəranda 34, 113 və 169 saylı liseylər fəaliyyət göstərirdi. Sonradan bu liseylər dövlət tərəfindən birləşdirilərək Lənkəran şəhər peşə liseyinin əsası qoyuldu. Sahəsi 2 hektara yaxın olan liseyi 5 korpusdan ibarətdir. Hazırda 79 müəllim kollektivi işləyən liseydə 410 şagird təhsil alır. Qeyd edək ki, liseydə 7 ixtisas qrupu üzrə fəaliyyət göstərən avtomobillərin təmiri üzrə çilingər və avtomobil sürücüsü, kompüter üzrə operator, geniş profilli traktorçu və meliorasiya işlərinin traktorçusu peşələri ilə yanaşı yeni açılmış peşələr üzrə də təhsil verilir. Əvvəlki illərdə açılan ixtisaslarla yanaşı bu il yeni ixtisaslar da açılmışdır. Bu ixtisaslarda deməli bərbər, vizajist, manikürçü ixtisası, ərzaq və qeyri-ərzaq malları satıcısı, nəzarətçi ixtisasıdır. Nazim müəllim həmçinin qeyd etdi ki, əvvəllər liseydə barmin, ofisantlıq ixtisasları fəaliyyət göstərirdi ki, bu ixtisasda təhsil alan şagirdlərə istirahət yerləri, otellər, restoranlar və şadlıq evləri üçün xidmət sektoru öyrədilirdi. Bölgənin turizm potensialı olduğunu nəzərə alıb, gələcəkdə bu ixtisaslar yenidən tədris olunacaq. Bu il 131 məzun buraxan liseyə təkcə Lənkərandan deyil, digər rayon və şəhərlərdən də ərizə qəbulu üçün müraciətlər olunub. Astaradan, Levişdən, Masalıdan, onların yaxın kəndlərindən bizə şagirdlər müraciət edirlər və hazırda onlar oxuyurlar. Nazim müəllim onu da bildirdi ki, liseydə bütün ixtisaslar üzrə sinif otaqları fəaliyyət göstərir. Hətta liseyin əvvəllər yataqxanası da olub. Amma o yataqxanada hal-hazırda 1-2 ailə yaşayır ki, onlar da yataqxananı yararsız vəziyyətə salıblar. Məktəb direktoru həmçinin qeyd etdi ki, liseydə yüksək formada tədris aparılmasına baxmayaraq, yerləşdiyimiz binanın əsaslı təmirə ehtiyacı var. Tədris kabinetlərini müəllimlər öz vəsaitləri hesabına təmir eləyiblər. Hal-hazırda bizim dəstənin tədrisi üçün şəraitimiz vardır. Ancaq çətinliyimiz ondan ibarətdir ki, liseyin təmirə çox böyük ehtiyacı vardır. Sonda bildirək ki, peşə liseyini bitirən şagirdlərə ixtisas diplomu ilə yanaşı tam orta təhsil haqqında attestat almaq hüququ da verilir. Aytən Sakit qızı, Əlzamin Şabanov, Xəbər xətti.